eğer sevirsen. Bütün yok. Bütün değme bana. Yaşı. Yaşı. Geybet kıracı konusu da burada. Ay bacı. Ben nenemle yaşıyordum. Nenem de rahmete gidenden sonra dayımın yoldaşı beni evden çarptı. Ne tür cındır kohumların var sen? Mid obri otaqdadır. Dayım arvadı məni qaldırır. Xalamla nənəvin qızıllarını verdə. 40-ı çıxmamışdı, mən çıxdım da o evdə. 40 günə paketləyib göndərib səni. Hə də. Sənin mallığın deyə məncə. Bala, sən harda qalmışsan? Gecə saat 3-dür. Dədən dəli olubdu, özünə əl qatıb. Ağzımızı çıracaq səni, onun üstünə yetim çıxdı evə, saat 4-dür gecədir mənim ürəyimi partlatma. İlkin, aha İlkin, gecə saat 4-dür gədə gəlib çıxmayıb hələ. Əşi, qapını bağla, qoy qalsın çöldə küçük. Deyim ki, bax, 5 manat almışam. Yaxşı da 5 manat. Aa. Tükü zadı sökülmüşüm. Əşi, yox, nə tükü tökülmək, 4-dən 5 dənə aldım. Birin qayınma, birin ona, birin bunu azada verdim. Hələ kədiyə tumuş da almışam, hələ keçirəm. Yaxşı da çəkinəm. Qızım. Salam xala, necəsiz? Yaxşıyam, sağ ol, sən necəsən? Nə yaxşı gəlmişsiz? 3-4 gün qalıb sonra gedəcəm, dedim bir gəlmiyom da, tərsiz. Gəlirəm, gözlə söhbət eləyəm. Mama! Balam, gözlə 2 dəqiqəyə gəlirəm. Ata! Ata de ata. Ma ma. A t a ata. Mama. Mama yox, ata ata. Ata. Mama. Ata denəndə oğraş gedə. O yaş. Yox, onu demə, onu demə. Mama, sən boşuna dönərəm. Necəsən bana? O yaş. Bunu sən kimə öyrədin? Ata. Rədd ol otağımdan. Dün atdığım videolara baxmısan? Ya, hə, çox bombaydı. Mən dünən sənə video atmamışam. Açıqlaya bilənəm. İnan mən o qədər video atırsan sən. Mən telefonun bildirişlərini bağlamışam sənə görə. Mən elmi videolara baxıram. Sən mənə siqaret çəkən meymun videosu göndərirsən. Gülməlidir də. Hər şeyi keçdim. Meyxana videosu atırsan mənə. Meyxanadan xoşun gəlir sənə. Yox, xoşum gəlmir. Mən sənə xətrimə dəyməsin deyə qulaq asıram. Edə bilirdim mən sevirsən. Bunun sevgi ilə nə əlaqəsi var? Mən sevsəydim atdığım videolara baxardım. Sənin bütün pulun kosmetikada, dırnaqda, paltarda, orada, burada, özdə bütün ağırda. Bir arxaya pul atda, ağın çıxartmışsınız ücret. Sonra da deyir ki, mən adamı yerinə qoymuşsun. Ona deyən lazım, sən adamsan, sən adamı yerinə qoymuşsun. Yox, sən anla bəsdin. Sonra da deyəcək ki, mən qovmam, mən qovmam. İki gözüm birdən aydın qovmuşsun. İlk mən özümə çörək arası bir şey düzəldəcəm. Nəsə istəyirsən. Mənə də düzət də, bir səndə nətər xoş deyirəm. Ayda, ilkin hələ çox uzun çəkir axı. Xahiş edirəm, nə olar, düzət də, bu ayda elə bir şey istəmişəm. Salam, xoş gəlmişsiniz, nə istəyirsiniz? Dənə hinduşqalı sendviç verərsiz, zəhmət olmasın. Xiyar olacaq? Bəli. Pomidor? Bəli. Tost olacaq? Yox. Acılı olsun? Yox. Sos olacaq. Dən ketçup, dən də mayonez olsun. İlkin evdə heç nə yoxdur. Necə yəni yoxdur? Heç nə. 20 manat. Ödəniş kartı nağdı. NFC ilə. Bip. Sifarişimiz hazırdır, buyurunuş olsun. Sos ol, bal. Burada ayaq olan tərəfləri. İlkin, bura bizim evimizdir. İlkin, mən çıxıram, qızlarla görüşəm. Bir-iki saat hızı da gələrəm, yaxşı? Yaxşı, balam. Salam dirəm. Balam, mən gələrəm uşaqlarla görüşməyə də. Bir-iki saat da gələcəm. Hara? Nəyə? Damla oynayacaq. Kimdən? Bizim uşaqlarla da. Mən evdə tək qalım, sən gedə onlarla eylənməyə, hə? Məndən zəhlən gedirək sən, ona görə gerdən onlarla görüşməyə. Demişdir evlənəndən sonra belə olacaq, mən bilirdim varlığımı gələdiyimi. Getmirəm heç yerə, getmirəm. Getmirəm.
Akşam gedirəm uşaqlarla PlayStation'a. Bilirsən ki, səhərə qədər oynayırıq. Səhərə qədər mənə zəng, mesaj nəsə yazarsan. Obşun, mən səhərə qədər narahat eləmə bildiyinə. Deyə bilərəm uşaqların yanında. O, əylə stola vurmaq olmadı. O, hə, o, mən də hiss elədim. Ağ elədim. Hə, biraz artıq oldu. Onu dəyişdirək, bəlkə, hə? Başa düşdün, Naz? Ağızda tərbiyəsiz sözdür. Hə, ağızda tərbiyəsiz sözdür. Olmaz, ayıbdır. Çoxum da mən. Nəsə, mən oranı özüm həll edərəm. Çünki qalan yerinə problemi yoxdur ki. Yox, yaxşı. Hmm, tamam. Gedə bilərəm də. Get. Çıxmamış uşaqların qımını təmizdə. Hə, yaxşı. My life be like. Mən qabları yuyuram. Sən yuyursan, onda mən quruluyaram. İndi buraları təmizləyirəm. Onu sən təmizlə, mən sonra onu ataram. Yaxşı. Ayda, bu bir istifadəlik qab söhbəti çox zordur ya. Heç qabla da yubağa ehtiyac yoxdur. Sən ki, bayaq dedin, asas qan tefəllə qaynadıq. Bax, onda bir daha aşıq oldum sən. Görsə? Bunlar kim yiyacaq, ey? Mən yiyacaq. Alo. Mama, bizə gələ bilərsən qabları yumağa. Mən evin böyük uşağıyam. Balacaların poxtusurları mən bağlamalıyam. Mən evin balaca uşağıyam. Ona görə də iş görməyəmə ehtiyac yoxdur. Mən evin ortanca uşağıyam. Mən evin böyük uşağıyam. Ona görə də digərlərdən nümunə olmalıyam. Mən evin balaca uşağıyam. Pazar almağına ehtiyac yoxdur. Onu sağlısın mənim. Mən evin ortanca uşağıyam. Mən evin böyük uşağıyam. Valideynlərimin uşaq vaxtı istəyib ola bilmədikləri şey mən eləməliyəm. Mən evin balaca uşağıyam. Onların pulu mənim pulum, mənim pulum, mənim pulum. Mən evin ortanca uşağıyam və... İmkan verin, kəsmə! Mənə danışdım, imkan verin, mənə iki kəlmə sözüm olsun da. Yaxşı, danış. Mən evin ortanca uşağıyam və... İmkanə, bura gəl. Bəli. Mətbəx təmizdir. Aha, təmizdir. Yemək nətər, datlıdır. Bəli, çox datlıdır. Paltarlar asılıb. Hə, paltarlar asılıb, qurudulub, ütülənib, yerinə yığılıb. Öbür paltarlar yuyulub. Bəli, maşın içindədir. Bu deməkdir ki, bütün işlərimi yaxşı görmüşəm, hə, bugün, hə? Onda olar ki, tez dostlarımla görüşüm. Hə, gedə bilərsən, amma tez gəl. Çox sağ ol. Nə oldu? Bundan sonra ciddi münasibət düşünmürdün. Nə münasibəti? Məzələrsən, ciddi münasibət zadı yoxdur ortalıqda. Flört eləyirəm, e? Ciddi ama, e? Ciddi deyirəm. Hə, gidək. O, flört eləyirəm, ha? Bax, ciddi münasibət zadı yoxdur, ha? Lakin bu çay şirin deyil. Bu dəqiqə həll edirəm, narahat olmayın. Danışmaq istəyirəm. Bilməmişdim sən çay istəyəndə şirin çay vermək lazım. Və kim biləcək sən bilməyəsən bunu? Par, Nostradamusam mən, Vangayam. Və mən də aşbaz deyiləm, amma yeməkləri pişirirəm. Bax, bax, başıma qalq. Qalq başıma, bu təpəmə. Sən başıma qalqma, sən indi güya. Şirin çay istəyəndə şirin çay istəyəm. Sən başa düşən olar ki? Gələ zəhərli nazdır. Bombaydı. Sən nə düşüncəsiz adamsan, sən nə diqqətsiz adamsan, mən 3 gündür sənlə danışmıram, sənin vecibə də deyil, insan yerini maraqlı... 3 gündə danışma. Bu nə qarın deyək, vəbşə bugündən diyetdəyəm mən. Əkə sabahda nə eləyəsiniz, qəşəm əşk eləmişik, bir dənə sıyırma zakaz eləyək. Olar əslində, çörəkdə olsun, lavaşda sizin çörəkdə, şey. Çörəkdə, çörəkdə. Çörəkdə, mənki də lavaşda, bunu da aldım elə belə atışdırarıq da. Atışdıraq. İlkanə, donuz atı eşitməyəndə atana nə deyil? Donuz atı? Donuz atı yox, donuz atı eşitməyəndə atana nə deyil? Nə deyil? Adonis, sənlə də... Ya, bir dənə bax, gördünüz başa düşmüşəm. Sən mənlə dalaşmaq istəyirsən, çünki biz çoxdan da dalaşmırıq. Bəli. Mən sənlə dalaşmasam, buna görə mənə əsəbləşəcəksən və biz dalaşacaq. Bəli. Yox, əgər mən sənlə dalaşsam, biz dalaşdığımız üçün mənə əsəbləşəcəksən və günahkar mən olacam. Bəli. Hər şey ehtimalda da günah məndədir. Bəli. Qaçış yolundanım yoxdur. Yox. Başla. İlkin! Nəsə dəfələmişəm, soldur, deyə ayaqqabı qoyma! Bugündən müalicəmizə başlayırıq və onurğa hər zaman dik durmalıdır. Düz durun. Düz durun. Düz dur, düz dur. Düz otururuq, düz. Düz dur, düz otur, düz, düz, düz. Düz. Düz okurum. Düz dur. Düz okurum ya. Hayatım 2 ildir bir yerdeyim. Düşünürəm ki artıq evlilik barədə danışmağın vaxtıdır. Məncə də. Mən evliyəm, 2 uşağım var. Oğlum, mənə, mən, sənə! Mən
telefonu əlimdən yerə qoyan kimi sən də qoyacaqsan. Məndən bir şey eləməyimi istəyəndə yalandan hə deyib sonra eləməyəcəm. Sənə öyrəndiyim bütün qeybətləri danışacağam. Sən də qulaq asırmış kimi eləyib qulaq asmayacaqsan. Traktor kimi xoruldayacam, amma səhər duranda mən xoruldamıram deyəcəm. Sən daha iri ola bilərsən, amma yorğan böyük hissəsi mənimdir. Sən dietə girəndə niyəsə mən də dietə girəcəm. Ayda 3-4 dəfə mırtı ağlayacağım, amma sən hər dəfə mənə eyni qayğını göstərəcəksən. Məndən hansısa kosmetika istəyəcəksən, mən də geyib gözümün qabağında olmasına rəhmən onu tapa bilməyəcəm. Mən ürəm şiniyyət istəyəndə sənin ürəyin şiniyyət istəməlidir. Səhər oyanmaq üçün 10 dənə budinlik quracam, amma özüm heç birinə durmayacam. Sən uzanıb yerlə rahatlayan kimi səndən su istəyəcəm və sən də gətirəcəksən. Duşdan sonra hamamı təmizləyərəm deyəcəm, amma təmizləməyəcəm. Sən təmizləyəcəksən. Səndən ev işlərini kömək eləməyi istəyəcəm, amma gördüyün işi bəyənməyib təzədən özüm eləyəcəm. Mən dostlarımla görüşmək istəyəndə sən saxta problemləri çıxardacaqsan, o problemləri həll edib qutarana kimi də dostlarım dağılacaq. Mən səndən sənin əyləndiyin yerlərə gəlməyəcəm, amma sən məndən hadisə konsertinə gələcəksən.